وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Sual verirlər ki, məzhəb nədir və məzhəblə getmək doğrudurmu? Ümumiyyətlə, məzhəb sözü, yəni gedilən bir yol deməkdir və məzhəb sözü qəsd olunan mənada isə, yəni bizim bugünkü gündə bildiyimiz, xüsusən də insanların tanıdığı bəzi fikri məzhəblərdir ki, məsələn, Şafii, Maliki, Hənbəli, Hənəfi və s. kimi məzhəblərdir ki, bunlar, bu imamlar, hər biri, İmam Şafii, Malik, Əbu Hənifə, Əhməd bin Hənbəl və qeyriləri, onlar, hansı ki, onlardan sonra onların adına məzhəb yaranıb, onlar məzhəb, öz adlarına məzhəb qurmağı qəsd etməyiblər. Bu, birinci məsələ. Və həmçinin məzhəblə getmək məsələsi belədir ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləmin dövründə olmayıb təbii ki, sonradan çıxmış bir məsələdir. İnsanlar müəyyən bir alimin arxasıca gediblər, onun sağlığında və onun fikri görüşlərini götürüblər. Lakin sonradan bir neçə əsr sonra artıq insanlar müəyyən məzhəblərə təqlid eləməyə başladılar ki, söhbət burada təqlid və təəssübkeşlik arasında bu məsələyə baxılmağı daha doğrudur. Yəni, bir insanın təqlid eləməyi, yəni məzhəblə getməyi nə dərəcədə doğrudur və yaxud da təəssübkeşlik nə həddə olmalıdır? Məsələyə bu çərçivədən baxılmalıdır. Və biz məsələyə bu cür baxsaq, inşallah məsələni daha düzgün başa düşərik. Çünki biz görürük ki, fikir versək, ən birincisi, onu demək lazımdır ki, əhl-i sünnə alimləri görürük ki, onlar Quran və sünnəni öyrənməyə üstünlük veriblər. Yəni, Quran və sünnəni öyrənməyə üstünlük veriblər. Bununla yanaşı, hansısa məzhəblə olmaq da, fikri məzhəbdə olmaq onlara bir zərər verməyib. Yəni, onların əqidələri eyni olubdur. Əhl-i sünnə alimlərinin əqidələri eyni olub, lakin onların yəni, mühüm usul məsələlərində əqidələri eyni olub, lakin onların fikri məsələlərdə öz məzhəbləri olması onların əhl-i sünnədən olmaqlarına bir zərər verməyibdir. Yəni, bu ta burada anlaşılması gərəkən nöqtə odur ki, onlar dövrlərində mühüm olan bəzi fikri məktəblərdən faydalanıblar. Fikri məktəblər dövrlərində, məsələn, bir yerdə elm öyrənmək üçün, məsələn, bir yerdə əgər Şafii fikri öyrənilirsə və ya Maliki fikri öyrənilirsə, təbii ki, orada elmə başlayan kimsə bu mədrəsələri oxuduqca o fikri də öyrənirdi. Lakin sonradan onlar müəyyən elmdə müəyyən mərhələyə çatdıqdan sonra artıq sərbəst ictihad edir, öz məzhəblərinə müxalif də olurdular. Çünki onlar artıq görürdülər ki, haqq yalnız bir məzhəbdə deyil və bəzən sənin götürdüyün məzhəbdə haqq olmayan rəy ola bilər ki, və yaxud da dəlilə, güclü dəlilə, qüvvətli dəlilə əsaslanmayan və yaxud da dəlil üzərində, sağlam dəlil üzərində olmayan bir rəy ola bilər ki, onda haqqı bilən, dəlilləri bilən, istinbat edən bir kimsəyə vacib olur ki, haqqı götürsün. Və o vəziyyətdə də görürsən ki, alimlər, bizim alimlər də baxmayaraq ki, baxırsan ki, filan alim Hənbəli olub və yaxud Şafii olub və ya Maliki, Hənəfi olub. Amma görürsən ki, bəzən öz məzhəbindən kənara çıxır. Nəyə görə? Çünki haqqı istəyir. Ona görə onlar məzhəbə təəssübkeşlik edən kimsələr olmayıblar. Əksinə, onlar məzhəb təəssübkeşliyinin əksinə olublar. Görürük ki, böyük alimlərdən, yəni, ictihad əhli olanlardan xüsusən onlar öz məzhəblərinə müxalif fətvalar da veriblər. Xüsusən də İbn Teymiyyə rahiməhullah, İbn Qeyyim və başqaları görürsən ki, məzhəbdən kənara çıxıblar, baxmayaraq ki, fiqdə Hənbəli məzhəbində olublar. Yəni, o üzərə elmi öyrəniblər. Və ona görə də burada qəribə bir şey yoxdur ki, bəzi müasir alimlərdən də soruşsanız, onlar müəyyən fikri məzhəbdə olsalar da sizə deyəcəklər ki, biz bunu müəyyən mərhələyə qədər öyrənməyi icazəli görürük.
Çünki mədrəsələr bu sistem üzərində qurulub, amma insan müəyyən mərhələyə çatdıqdan sonra artıq həmin yəni fiki özü üçün bir şablon kimi götürməli deyil. İnsan Quran və sünnəyə qayıtmağı, tərcih eləməyi, üstün rəyləri görməyə çalışmalıdır və yaxud da ona aydın olanda, özü tərəfindən olmasa başqa alimdən qüvvətli dəlil görəndə Quran və sünnəyə uyğun artıq o haqqı götürməli deyil. Yəni burada bir işgəliyyət ortaya çıxır ki, kimsə deyə bilər ki, mən özüm necə ayıra bilərəm ki, doğru dəlillə, mən əgər məzhəbi götürmüşəmsə, mən necə bilərəm ki, Quran və sünnəyə uyğundur, uyğuna bu məsələ deyə yox. Bu zaman hansısa alimdən kifayət edər ki, sənə hansısa bir Quran və sünnəyə uyğun olan qüvvətli bir dəlil sənə çatsın bir məsələdə və sən öz məzhəbinin bu məsələdə yanlış olduğunu görüb, gördükdə dərhal haqqa qayıtmalısın. Yoxsa sənin o məzhəbdə, o vəziyyətdə deməyin ki, nə olsun ki, Quran və sünnədən dəlil gəldi, lakin mən bunu qəbul etmirəm, çünki mənim məzhəbim Həmbəli və yaxud Hənəfi və yaxud da Maliki məzhəbinə görə bizim məzhəbdə belə deyil deməklə bu dərəcədə olmaz. Məsələni problem halına gətirmək olmaz. Bu, özü üçün ki, təəssübkeşlik sayılır və həmçinin təəssübkeşliyə dəvət etmək də problemdir və məhz əhlüsünnənin, sələflərin tənqid etdikləri məqam da məhz bu məqamdır ki, insanlar təəssübkeşlik edirlər bu məsələdə və bununla kifayətlənməyib, Quran və sünnəyə salih sələflərimizin bizdən öncəki Peyğəmbər sallallahu aleyhi və səlləmin, sahabələrinin, tabiinlərin və bu ümmətin haqq üzərində olan alimlərinin yəni yoluna dəvət etdikdə deyirlər ki, yəni daha doğrusu bu cür sələfin yoluna dəvət etdikdə sənə qarşı döyüşürmüş kimi bu yoldan çəkindirirlər sələfin yolundan və insanları məzhəblərə bağlanmağı vacib görürlər və bu yola dəvət edərək şiddətli şəkildə təəssübkeşlik edirlər ki, məhz sələflərin əhlüsünnə tənqid etdiyi də məhz bu cür təəssübkeşlikdir. Yoxsa kimsə hansısa fikri öyrənirsə, müəyyən ölkəsində olan fikri kitabları oxuyursa bir məzhəb üzərə məlumatlanmaq üçün və yaxud da müəyyən dərəcədə öyrənmək üçün onda bir problem yoxdur. Alimlər də bunu deyirlər. Lakin bir insan yalnız fikdə bir məzhəbi götürüb sırf ona bağlanmağı, başqa Quran və sünnədən gələn haqq bir dəlili qəbul etməməsi ki, bunu da müşahidə edirik və görürük ki, bu artıq problemdir. Və ona görə də hətta tarixdə olub ki, bəzən bəzi insanlara deyiləndə ki, Allah və Rəsul, bəzi hətta məzhəbçilərin, təəssübkeşlərin kitabında görürsən ki, gəlir ki, Allah və Rəsul, Allah belə buyurdu, onun Rəsulu belə buyurdu və hədis səhihdir. Baxırsan ki, hədis səhihdir, lakin sonra deyir ki, lakin bizim imamımız belə deyir, sonra da axırda deyir ki, vallahu aləm, daha düzünü Allah bilir. Yəni, bu cür problemlər çıxır ortaya. Ona görə də elə məsələlər var ki, bəziləri deyir ki, sən hədisin zahirini götürə bilməzsən, hədisin zahirini götürmək problemə gətirib çıxarır. Lakin görürsən ki, bu cür təəssübkeşlik eləmək də problemə gətirib çıxarır. Ona görə də sən əmin və arxain ola bilərsən ki, qiyamət günü səndən Allah Taala səndən soruşmayacaq ki, sən Hənəfi oldunmu, sən Maliki oldunmu, sən Həmbəli oldunmu, sən Şafi oldunmu və s. Allah səndən bunu soruşmayacaq. Allah səndən soracaq ki, Allaha və Rəsuluna itaat etdinmi? Və qəbirdə soruşulan suallara da baxsan, Rəbbin kimdir, Peyğəmbərin kimdir, dinin nədir? Bu cür suallar olacaq qəbirdə. Bizə hansısa məzhəblə getməyimiz soruşulmayacaqdır. Və bu nə Peyğəmbərin dövründə, nə də ondan sonrakı xeyirli əsrlərdə bir qayda şəklində olmayıbdır. Məzhəblə getmək vacib olmayıbdır. Bunu sonradan insanlar bunu vacibləşdiriblər. Və bunu bir dəfəlik başa düşmək lazımdır. Və məzhəbi təəssübkeşlik halına gətirib əhlüsünnə üzərinə hücumlar etmək lazım deyil. Və bu haqq inşallah bu məsələdə budur. Və ona görə də və bu məzhəbçiliyin fəsadları da olub tarixdə. Görürsən ki, məzhəbçilik o həddə çatmışdı ki, hətta Kəbənin yanında dörd ayrı məzhəb ayrı-ayrı namazlarını qılırdılar. Ayrı-ayrı vaxtlarda namazlarını qılırdılar və hətta bir-birinin arxasında namaz qılmırdılar və bir-birindən qız alıb verməyən məzhəblər var idi ki,
Bu məzhəb təəssübkeşliyinin ən pis həddi idi ki, tənqid olunan tərəflər də məhz elə bu məsələlərdir. Və ona görə də bizdən dedik ki, qiyamət günü soruşulmayacaq ki, sən Hənəfi oldun, Şafi niyə olmadın və yaxud da niyə Həmbəli olmadın, bu cür suallar verilməyəcək. Bizdən soruşulacaq ki, sən Allah və Rasuluna itaət etdinmi? Dəyərli müsəlmanlar, bu çox mühüm məsələdir, çalışıb bunu başa düşmək lazımdır. Həqiqətən də Allah Teala Quran-ı Kerimdə buyurur ki, Yə əyyuhəllərinə əmənu, ətiyullaha və ətiyur rəsul. Və Allah Teala bizə Allaha və Rasuluna itaət etməyi əmr edir. Bundan başqası, yəni, həmçinin Allah Teala buyurur ki, فَاِنْ تَنَازَعْتُمْ فَرُدُّوهُ اِلَى اللّٰهِ وَالرَّسُولِ اِنْ كُنْتُمْ تُؤْمِنُونَ بِاللّٰهِ اِنْ كُنْتُمْ تُؤْمِنُونَ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ Deyir ki, ey iman gətirənlər, Allaha və Rasuluna itaət edin. Əgər Allaha və qiyamət gününə iman gətirmişsinizsə. Ona görə, dəyərli müsəlmanlar, yəni Allah Teala bizə ona, o özünə və Rasuluna itaət etməyi əmr etmişdir və bunun barədə də qiyamət günü bizi sorğu-sual edəcək. Ona görə də təəssübkeşlikdən uzaq olmaq lazımdır, Quran və sünnəni öyrənmək lazımdır. Çünki bütün xeyir Quran və sünnədədir və Allahdan istəyirəm ki, bizi eşidib faydalanlardan etsin. Və sallallahu alə nəbiyyin Muhammed və alə əlihi və sahbihi.